Yasemin zəng eləyib Nigara deyib ki, Akşın ölməyib. Sağdır. Biz buradan sağ çıxmayacağıq. Çünki biz onları üzdən görmüşük, tanıyırıq. Bizim bir yolumuz var. Kaçma haqqında fikirləşməliyik. Cövdət, bilirsən kim bizdədir? O Çınar müəllim var idi, rayondakı otel sahibi. O gəlib. İndi bizə lazımdır o qızı buraya gətirmək. Kömək eləsin, faizini alacaqsın.